ABŞ Ukrayna'ya yeni hərbi yardım paketi ayırır. Bunu Ukrayna Prezidenti Ofisinin rəhbəri Andrey Yermak Telegram kanalında yazıb. ABŞ Ukrayna'ya 275 milyon dollarlıq yeni hərbi yardım paketi ayırır. HIMARS'lar üçün daha çox sursat, artilleriya qurğuları, silah və texnika veriləcək, deyə Yermak bildirib. Birləşmiş Ştatlara təşəkkürünü bildirən Prezident Ofisinin rəhbəri qeyd edib ki, Rusiya Ukraynalı hərbiçilərdə olan müasir silahlardan qorxur. Qeyd edək ki, Ukraynaya yeni hərbi yardımla bağlı bəyanat Pentagonda keçirilən briefing zamanı səsləndirilib.